Prezident İlham Əliyev modul tipli təhsil müəssisələrinin quraşdırılması işlərinin davam etdirilməsi haqqında sərəncam imzalayıb. Sərəncam əsasən dövlət büdcəsindən Təhsil Nazirliyinə 10 milyon manat ayrılıb. Vəsait ölkə ərazisində 31 modul tipli təhsil müəssisəsinin quraşdırılmasına sərf olunacaq. Dövlət başçısı Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının 100 illik yubileyinin keçirilməsi haqqında da sərəncam imzalayıb.